Paket Qubçalı 4 otaqlı ev axtaranların nəzərinə, əziz dəyərli müştərilərimiz, bax bu gün sizə belə bir dənə gözəl bir dənə evin, super təmirli bir evin çəkiliş üçün gəlmişəm. Evimizin həyətinə rahat maşın daxil olur. Evimizin qaz sayğacı, işıq sayğacı, su sayğacı kimi hər bir şey var. Gördüyünüz kimi orada bizim kombimiz yerləşir. Yaxınlaşdırım. Deməli, indi isə gəlin evin içi ilə sizi tanış eləyək. Ünvanı və qiyməti sonda sizə deyəcəm. Gördüyünüz kimi bax belə bir koridorumuzdur. Koridor istipoldur. Solda mətbəx də istipoldur. Gördüyünüz kimi. Deməli, burada geniş bir dənə bizim qonaq otağımız yerləşir. Aşağıda burada bir dənə bizim sanuzel və sanitar qovşağımızdır. Asma tavanı ilə birlikdə. Gördüyünüz kimi istipolun kollektor buradadır. Pilləkənlərimiz isə mərmərdəndir. Qalxaq indi ikinci mərtəbəyə. İkinci mərtəbəndə istipoldur və istipolun kollektoru şəbəkəsi də buradadır. Gördüyünüz kimi burada belə bir koridordur. Əlavə olaraq burada da bir yataq otağımız yerləşir. Burada da bir yataq otağıdır. Burada da bir yataq otağı. Və burada da əlavə olaraq sanuzel və sanitar qovşağımız var. Buradan da bizim balkona çıxışımız var. Gördüyünüz kimi ətraf da yaşayışlıdır. Yaşayışlıdır. Əziz dəyərli müştərilərimiz, deməli bu evimiz yerləşir Binə mərkəzdə. Evimizin yəni məktəbə də yaxındır. Evimizin ilkin satış qiyməti 195 min manata deyilir. Real müştərilərə endirimdə olunacaq. Allah alan sadan da xeyir versin. Sağ olun, var olun.